Mübariz, sabahınız xeyirli olsun. Sabahınız xeyir, İslam, hər vaxtınız xeyir olsun. Hazırda Kiyevdəyəm. Kiyevdə son gecə istisna olmaqla yenə hava həyəcan siqnallarının müşahidə olunması gərginlik davam edir. Xüsusilə ümumiyyətlə Ukraynada demək olar ki, qarşılıqlı gərginlik sanki bir yeni fazaya, yeni bir mərhələyə keçib. Bunu ötən gün Ukrayna Silahlı Qüvvələrinin baş komandanı General Valeri Zaluzhinin açıqlamalarında da müşahidə elədik. Hətta o belə bir açıq açıqlama verdi ki, fevral ayında Rusiyanın Belarusiya vasitəsilə yenidən Kiyevə hücumu gözlənilir. Hücum baş verə bilər. Biz buna hazırlaşırıq və olduqca real yanaşaraq ciddi mənada hazırlaşırıq. Hazırda əsasən Rusiya, siz qeyd etdiyiniz kimi Zaporojye vilayəti ilə yanaşı bir neçə Donetsk vilayəti istiqamətində, Xarkov vilayəti istiqamətində Ukrayna Silahlı Qüvvələri qarşı tərəfdə Rusiya ordusunun yerləşdiyi ərazilərdə bir sıra hərbi obyektləri məhv ediblər. Eyni zamanda Rusiya ordusu da uzaq mənzilli raketlərlə yenidən Ukraynanın şərqin, cənubun, o cümlədən Kiyevi hədəf almaq şərti ilə yenidən raket hücumlarına başlayıb. Hazırda bizim sizinlə hazırda söhbət etdiyimiz Ərəfədə Nikolayev istiqamətində Nikolayev o vilayətinin administrasiyasında, hərbi administrasiyasının rəhbəri kimin məlumatına görə hazırda uzaq mənzilli 60 raket Rusiya ordusu tərəfindən buraxılıb Nikolayev istiqamətində raketlər hərəkət edir. O eyni zamanda qeyd edib ki, gecə müddətində 50 raket də havada Ukrayna hava hücumuna müdafiə sistemi tərəfindən məhv edilir. Nəzərə alın ki, Nikolayev vilayəti elə bir böyük vilayətdir, sıradan bir məhdud bir ərazisi olan kiçik bir vilayətlərdən biridir, amma strateji yerdədir. Bir gecədə bir sutada 50, 60, 110 raket zərbəsi ora buraxılıb. Xoşbəxtlikdən son dövrlərdə Ukrayna ordusunun hava hücumuna müdafiə sistemi nisbətən daha da təkmilləşdirir və bunların qarşısı alınır. Əks halda o raketlərin düşdüyü ərazilərdə nəticəsini heç təsəvvür eləmək mümkün olmur. Mən izləyicilərin diqqətini daha çox Valeri Zaluzhinin müharibə başlayandan bəri ilk dəfə o belə açıqlamalar verdi. Açıqlamasına diqqət çəkmək istəyirəm. Az öncə qeyd elədiyim kimi Rusiyanın yenidən Kiyevə, Ukraynanın şimalına, Belarus ərazisindən hücumunu gözləyir və hücum olacağını bildirir. Çox belə açıq şəkildə açıq narahatçılıqla bildirdi, yəni narahatçılıq gözlənti ilə bildirdi. Eyni zamanda qeyd etdi ki, artıq bu fevral ayı deyil, biz bu hücumun qarşısını almağa tam olaraq hazırlaşırıq. Eyni zamanda o, Ukrayna ordusunda xəyanətlərdən açıqlama verdi, xəbər verdi. Qeyd elədi ki, müharibə müddətində bir general yerindəcə güllələnib, 10 general Ukrayna ordusunun generalı. Yəqin ki, xəyanətə görə güllələnib, 10 general da vəzifədən qovulub. Ümumiyyətlə, hərbidən ordudan tərxis olunub. Ümumiyyətlə, Ukrayna müharibəsində mən burada müşahidə edəyim qədər xəyanət halları çox intensiv baş verir. Qarşı tərəfə xəyanət halları. Bu da nəzərə alaq ki, uzun müddət iki ölkə arasında, Rusiya ilə Ukrayna arasında müəyyən inteqrasiyalar çox aktiv olub. Yəni, burada oranın adamı, orada buranın adamı və s. Ukrayna ordusu tərəfindən mən bunların Ukrayna Silahlı Qüvvələrinin yaydığı, baş komandanın yaydığı məlumatları əsaslanacağam. Son vaxtlar qarşı tərəfdə Rusiyada müəyyən strateji obyektlərinin Ukraynanın təşkilatı tərəfindən patladılması xəbərləri də gəlir. Və artıq bu deyə bilərəm ki, son 2-3 gündə bu xəbərlər daha da intensivləşir. Digər bir xəbər izləyicilər üçün yəqin ki, bu da maraqlı olar. Bu, Donetsk vilayəti istiqamətindədir. Azərbaycanlı hərbiçi, o hazırda döyüşdüyü üçün mən onun adını qeyd edə bilmərəm. Bu istər Ukrayna hərbi vəziyyətinin tələblərinə uyğun olaraq, həm də həm yerlimizin təhlükəsizliyi üçün Ukrayna ordusunun Azərbaycanlı zabiti hərbçisi, 3 Ukraynalı öz hərbi əsgər yolu, hərbçi yoldaşın, onlardan ikisi zabit olub, döyüş vaxtı mühasirədən qutarıb, riskə gedərək, yəni hətta bir qədər daha çox düşmən tərəfinə, düşmənin içində yaxınlaşaraq, onlar mühasirəyə düşübmüşlər, həmən hərbçilər, onları orada xilas edib, 3 nəfəri özü tək başına xilas edib, Azərbaycanlı zabit. Aydın da mübariz, təşəkkür edirik bu informasiyaları bizlə bölüşdüyünüz üçün özünüzü qoruyun, çox sağ olun.